2 sotun içində tam təmirli 3 otaqlı ev 48 min manata təcili çıxdı satışa. Evimizin həyətyanı sahəsindən çəkilişə başlamışıq. Qəsəbə bina Saxvozda kanalüstü tərəfdə Kəlbəcər məktəbinin tam olaraq yaxınlığında yerləşir. Məktəbə bağçaya yaxın ərazidir. Həyətyanı sahəsinin qapısı birbaşa öz məhəlləsinə baxandır. Ehtiyat su çəni var. Evimiz yaşayışlıdır. İşıq sayğacı var, qaz sayğacı yoxdur. Bölüləndən ara məsafəsi qoyulub, 6 daş kürsülü, podvala giriş hissəsi, koridor sistemli geniş bir üç otaqlı evdir. Daxil olarkən gözəl, ürək açan bir dənə koridor, geniş, hündür, kombi xətlər çəkilib, sağ tərəfdə mətbəx mebeli ilə birlikdə dörd bir tərəfdən qoşa daşla inşa olunub. Şəxsi özünə tikilmə evdir, yəni keyfiyyətli tikilidir. Sol tərəfdə geniş bir dənə qonaq otağı var. Evimiz əşyası çıxıb satışa. İstəyən olsa əşyaların hamısını saxlayıb çıxmaq da mümkündür. Qiymət danışmaq lazımdır. Burada evimizin bir yataq otağıdır. Yenə də deyirəm, ölçülər normaldır, makler evi deyil. Gəlib reallıqda da görə bilərsiniz. Burada evimizin digər bir yataq otağı, sanitar qovşağımız, aksesuarlarına qədər hazır vəziyyətdə, işlək vəziyyətdədir. 48 min manat reallıq olsa danışmaq mümkündür. Yenə də deyirəm, işıq sayğacı var, qaz sayğacı yoxdur. Olduğu vəziyyətdə satılır.